Prezidentin tapşırığına əsasən işğaldan azad edilmiş ərazilərin turizm inkişaf strategiyası hazırlanır. Belə ki, əhalinin geri qayıdışı, yaşayışın və infrastrukturun bərpası ilə paralel turizm məhsulları da yaradılacaq. Bu 70-ci illərdə ümumilli lider Heydər Əliyev tərəfindən tikdirilən su anbarının bu hissəsində istirahət parkının salınması, Tərtər çayı boyu istirahət sahəsinin təşkili, aktiv turizm və əyləncə zonasının yaradılması və s. nəzərdə tutulur. Əsas məsələ, nə vaxta təhvil verilə bilər? Ölkə başçısı bizə müvafiq tapşırıqlar verir. Bizim planlarımızda ilkin turizm infrastrukturu yaradmaqdır. İstirahat parkı başlayırıq qurmağa və Çahilyanı park, turizm informasiya mərkəzi, avtodayanacaq olacaq və ilin sonuna biz planlaşdırıq ki, onu yekunlaşdırmaq.